Sergey Lavrov erməni həmkarı Ararat Mirzayanla görüşünün bəzi detallarını açıqlayıb. Görüşdə hansı məsələlər müzakirə olunub, az sonra bu barədə məlumat verəcək. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Yekun buraxılışımızın anonslarına nəzər salaq. İşğaldan azad edilən Talış kəndində bayram bayrama qarışdı. Dədə-baba ocaqlarını qovuşan sakinlər 30 il sonra Novruzu doğma yurtlarında qeyd etdilər. Kubinka və Papanində əməliyyat keçirildi. İran vətəndaşı ilə əlbir olan 8 nəfər saxlanıldı. Sabiq icra başçısının qardaşı oğlu qəzada öldü. Hadisənin təfərrüatları məlum oldu. İndi isə daha ətraflı. Avropa İttifaqı missiyasının gəlişindən sonra Ermənistan ard-arda istər Azərbaycanla sərhəddə, istərsə də Qarabağda təxribatlarının sayını artırıb. Mövqelərimizin bugün ateşə tutulmasının timsalında bu cür pozucu addımlar regionda münasibətlərin normallaşmasına ciddi təhdid yaradır. Avropa İttifaqının müşahidə missiyasının Azərbaycan-Ermənistan sərhədinə gəlməsindən sonra bu ölkə revanşist addımlarını daha da gücləndirib. Missiyanın gəlişindən sonra artıq neçənci dəfədir ki, İrəvan ənənəvi pozucu davranışlarını təkrarlayır. Ermənistanın hazırki davranışı onu göstərir ki, bu ölkə sanki İttifaqın gücünü hiss edərək Azərbaycan hərbçisinin yaralanması ilə nəticələnən yeni təxribata əl atıb. Avropa İttifaqı missiyası Ermənistanla Azərbaycan arasında sülhün bərqərar olmasında maraqlı olmadığını bilən və xüsusilə bu missiyada daha çox və fəal görünən Fransa nümayəndə heyətlərinin də Ermənistanda olması Ermənistanın həm siyasi hakimiyyətini, həm də Ermənistan ordusunu daha da azğınlaşdıraraq revanşist çıxışlar, bəyanatlar vermək, yeni-yeni tələblər irəli sürmək və hətta ağır nəticələrə səbəb olan silahlı qarşıdurma və təxribatların törədilməsi ilə addımlar atılmasını görürük. Və bu deməkdir ki, Avropa İttifaqının Ermənistana gəlişi təkcə Ermənistan deyil, həm də bölgədə sülhün bərqərar olmasına mani ola biləcək bir missiyadır. Təbii ki, hazırki insidentə görə Ermənistandan yanaşı Avropa İttifaqı da birbaşa məsuliyyət daşıyır. Çünki Azərbaycan daha əvvəl də bəyan etmişdi ki, İrəvan onun çətiri altında gizlənərək yeni təxribatlara rəvac verəcək. Ermənistan Cənubi Qafqazda məhz həm Rusiyanın, yəni Avropa Birliyinin qlobal konfrontasiyada olduğu, həmçinin İranın yenə də Avropa Birliyinin qlobal konfrontasiyada olduğu ən böyük tərəfdaşıdır. Birinin ticari tərəfdaşıdır, digərinin həm də hərbi strateji tərəfdaşıdır. Amma nəticədə məhz onların təxribatı ilə, Ermənistanın təxribatı ilə müəyyən yollara çıxır, müəyyən addımlar atır və indiki mərhələdə də sərhəd boyu atəşin açılması, ümumiyyətlə təkcə sərhəd boyu, yəni bugünkü atəşdən söhbət getmir, ümumiyyətlə Avropa missiyasının İkinci missiyanın sərhədə gəlməsindən sonra aktiv tərzdə istər Qarabağda, istər Ermənistanla sərhəddə açılan atəşlər bundan sonraki mərhələdə Avropa Birliyi ilə yeni təxribatlara hesablanıb. Görünən odur ki, Ermənistan regionda sülhün və sabitliyin bərqərar olmasında maraqlı deyil. Əksinə, yeni forpostları ilə birgə gərginliyi artırmağa daha çox meyillidir. Bu isə regionda münasibətlərin normallaşmasına ciddi təhdid yaradır. Bugün Moskvada Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayanla Rusiyalı həmkarı Sergey Lavrov arasında görüş baş tutub. Üçtərəfli bəyanatların icrasından danışan Lavrov ölkəsinin Qarabağ ətrafındakı vəziyyətin nizamlanmasına diqqət ayıracağını bildirib. Rusiya Qarabağ ətrafındakı vəziyyətin nizamlanmasına diqqət ayıracaq. Bunu martın 20-sində Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Moskvada Nazirliyin Qəbullar evində Ermənistanlı həmkarı Ararat Mirzoyanla görüşü zamanı deyib. Şübhə eləmirik ki, Rusiya, Azərbaycan və Ermənistan liderlərinin imzaladıqları üçtərəfli bəyanatlar vəziyyətin sabitləşməsinin təmin edilməsi naminə qəbul edilən bütün qərarların icrası üçün əsas olaraq qalır, deyən Lavrov qeyd edib ki, Rusiya nəqliyyat kommunikasiyalarının açılmasına, Ermənistan-Azərbaycan sərhədinin delimitasiyasına və sülh sazişinin parametrlərinin razılaşdırılmasına hər cür yardım göstərməyə hazırdır. Sergey Lavrov Laçın yolundakı, ümumilikdə Qarabağ ətrafındakı vəziyyət haqqında da danışıb. Rusiyalı nazir qeyd edib ki, Ermənistan-Azərbaycan sərhədinin delimitasiyası ilə məşğul olan komissiyanın işinin aktivləşdirilməsinin tərəfdarıdırlar. Problema Laçınskogo koridora. Biz Laçın yolu ümumilikdə Qarabağ ətrafındakı vəziyyətin nizamlanması yollarını ətraflı müzakirə etdik. Üçtərəfli razılaşmaların bütün istiqamətlər üzrə danışıqlar prosesinin tezliklə bərpasının vacibliyini təsdiq etdik.
Cənubi Qafqazda iqtisadi nəqliyyat kommunikasiyalarının açılması ilə bağlı görülən işləri nəzərə alaraq, ümid edirik ki, üç tərəfli işçi qrupunun həmsədirləri, baş nazirləri, müavinləri konkret razılığa gələ biləcəklər. Ermənistan-Azərbaycan sərhədinin delimitasiyası ilə bağlı komissiyanın fəaliyyətinin Rusiyanın məşvərətçi yardımı ilə aktivləşdirilməsinin tərəfdarıyıq. Rusiya tərəfindən İrəvanla Bakı arasında sülh sazişinin bağlanmasına yardım etməyə hazırlıq ifadə olunub. И в вопросах содействия сторонам в подписании мирного договора. Xəbər verdiyimiz kimi, Beynəlxalq Ədalət Məhkəməsi Putinin həbsi ilə bağlı qərar çıxarıb. Buna cavab olaraq isə Rusiya İstintaq Komitəsində Putinin həbsi barədə qərar çıxaran hakimlərə cinayət işi açılıb. Rusiya İstintaq Komitəsi Beynəlxalq Cinayət Məhkəməsinin prokuroru və hakimlərinə qarşı cinayət işinin başlandığını elan edib. Buna səbəb, Haqa Məhkəməsinin martın 17-sində Rusiya Prezidenti Vladimir Putinin həbsinə order verməsi olub. Beynəlxalq Cinayət Məhkəməsinin prokuroru Kərim Xanın sözlərinə görə, həbs qərarı yalnız Putinin məhkəməyə gətiriləcəyi və hakimlərin işi dayandıracağı halda geri götürülə bilər. Qeyd eləyək ki, Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell məsələyə münasibət bildirib. O qeyd edib ki, Beynəlxalq Cinayət Məhkəməsinin Rusiya liderinin həbsi ilə bağlı qərarı ciddi qəbul edilməlidir. Rəsmi Pekin isə Putinin həbsi ilə bağlı qərara etirazını bildirib. Çin Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Wang Wenbin məhkəməni qərəzsiz mövqə sərgiləməyə çağırıb. Ordumuzun bizə bəxş etdiyi böyük qələbə sayəsində artıq 3 ildir ki, milli bayramımız olan Novruzu tarixi torpaqlarımızda qeyd edirik. Azad olunan ərazilərimizdə zəfər tonqalları yandırırıq. Tərtərin Talış kəndində də 30 ildən sonra ilk dəfə bayram şənliyi keçirilib. 5 gün əvvəl doğma yurtlarına qayıdan sakinlər bugün illər sonra bayramı öz yurdunda qeyd etməyin sevincini yaşayıblar. Tədbirə Talışı düşmən torpağından azad eləyən oğullarımız da qatılıblar. İzləyək. Əvvəl Şuşada, sonra Suqovuşanda, bu il isə Talışda. Azad olunan torpaqlara qayıdan azərbaycanlılar doğma ocağa min illik doğma adətlərlə dönürlər. Tərtər rayonunun düşmən tapdağından xilas edilən Talış kəndində Novruz bayramı münasibəti ilə geniş tədbir təşkil olunur. Bir neçə gün əvvəl öz evlərinə köçən Talış sakinləri artıq burada illər sonra ilk bayramı qeyd etməyin sevincini yaşayırlar. Onların bayram sevincinə şərik olmaq üçün buraya toplaşan hər kəs inanır ki, tezliklə azad olmuş torpaqların hər biri öz doğma sahiblərinə qovuşacaq və onların hər birində bu cür bayram şənlikləri təşkil olunacaq, bayram tonqalları yandırılacaq. Talış və Suqovuşanın azad edilməsi uğrunda gedən döyüşlərdə yaralanan qazilərin iştirakı bayram tədbirinə xüsusi gözəllik qatıb. Talışdan Suqovuşana döyüşmüşəm və gözlərimi bu Suqovuşanda vermişəm. İki gözlərimi itmişəm, sol ayağımız kaprondur. Mən hər zaman fəxr eləyirəm. Yaxşı ki, bu Suqovuşana, bu Talışana axıra kimi döyüşdüm. Bugün mənim sevincimin həddi hüququ yoxdur. Burada yaşayan əhali mənim görən gözlərimdir. Onların həmişə qapılarına toy sevincinə gələk, toy xəbərlərinə gələk. Aşıq havalarının, kəndirbazların və pəhlivanların çıxışlarının, incəsənət xadimlərinin ifalarının, Qarabağ atlarının keçidinin rəng qatdığı bayram tədbirinə qatılan sakinlərin sevincinin üstünə sevinç gəlib. Bugün biz azad olmuş torpaqlarımızda Novruz şənliyini qeyd edirik. Həqiqətən qürur vericidir. Mənim atam 1-ci Qarabağ müharibəsində məhz bu torpaqlarda şəhid olmuşdu. Və mən çox qürurla bu torpaqlarda gəzirəm. Yəni sevincimin həddi hüdudu yoxdur. Belə bir məsəl var. Əzizim Ordubada. Yol gedir Ordubada, sərkərdə güclü olsa, heç verməz Ordubada. Allah prezidentimizi qorusun. Bayram tədbirinə qatılan Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilən ərazilərdə Azərbaycan prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov şənli iştirakçılarını dövlət başçısı adından təbrik edib. Davam edirik. Papanyan və Kubinkada narkotik vasitələrə qarşı əməliyyat keçirilib. Nəticədə 8 nəfər saxlanılıb. Tutulan şəxslərin narkotik vasitələri Səyyad adlı İran vətəndaşından onlayn yolla satmaq məqsədi ilə əldə etdikləri müəyyən edilib.
Nəsimi rayon polis idarəsinin, eləcə də ərazi polis şöbə və bölmələrinin əməkdaşları tərəfindən rayonun Papanin və Kubinka kimi tanınan ərazilərində növbəti əməliyyatlar keçirilib. Daha 8 nəfər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, tədbir zamanı qeyd edilən ünvanlarda narkotiklərin qanunsuz dövriyyəsini və satışını həyata keçirən daha 8 nəfər Murad Baxşıyev, Murad İsmailov, Sultan Nuriyev, Orxan Nuriyev, Aydın Allahverdiyev, Rəşid Nuriyev, Pərvin İsmailov və Nizami Mürzəlov saxlanılıblar. Həmin şəxslərdən 2 kilograma yaxın heroin, metamfetamin və satışı qadağan olunan psixotrop tərkibli həblər aşkar edilib. Saxlanılanlardan bir neçəsi narkotik vasitələri sosial şəbəkələrdə tanış olduqları, Səyyad adlı İran vətəndaşından onlayn yolla satmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Əməliyyat nəticəsində tutulan şəxslərdən bəzilərinin gənclər və yeniyetmələr arasında narkotik vasitələrin təbliği ilə məşğul olduqları da müəyyən edilib. Faktlarla bağlı toplanan materiallar Nəsimi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Bu şəxslərin hər biri barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Əməliyyat istintaq tədbirləri davam etdirilir. Naftalanda avtomobil qəzasında 33 yaşlı sürücü həyatını itirib. Bədbəxt hadisənin qurbanı olan sürücü Axtafanın həbsdə vəfat edən icra başçısı Nizaməddin Quliyevin qardaşı oğlu olduğu üzə çıxıb. Naftalanda idarə etməni itirən 33 yaşlı sürücü dünyasını dəyişib. Bədbəxt hadisə Qaşaltı Qaraqoyunlu kənd ərazisində baş verib. Sürücü Cavid Quliyev sükana hakimiyyəti itirərək, əvvəlcə qaz borusuna, ardındansa kənd sakini Yusif Məhəmmədovun malqara saxladığı tikiliyə çırpılıb. Zərbənin gücündən avtomobil yararsız hala düşüb. Qəza zamanı 33 yaşlı sürücü dünyasını dəyişib. Hadisə şahidi qəzanı belə xatırlayır. Qaz turbasına vurub. Qaz turbasından da gəlib, mənim barıma bax belə uçurub, mal doyulasın. Mal qoyun saxlayırdım burada. Burada işləyirdim məhlədə. Bir nəfər yoldaşla səsi eşitdi, gəldi, gələndə hələ can verirdi. Bu maşında da dünyasını dəyişdi. Malım qoyun burada olsaydı, malımı qoyun yenə də qırılardı. Buna usta lazımdır, sənətkar lazımdır, ölçə, piçə, şiferdi, kubikdir. İlkin məlumatlara görə, qəzada dünyasını dəyişən Cavid Quliyev, Axtafa rayonunun həbsdə vəfat edən icra başçısı Nizaməddin Quliyevin qardaşı oğludur. Faktla bağlı araşdırmalar davam etdirilir. Belə hörmətli tamaşaçılar, bu sizə çatdıracağım sonuncu xəbər idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyi unutmayın. Həmçinin şahid olduğunuz və sizi narahat edən hər hansı bir məsələ varsa, qaynar xəttimiz də ixtiyarınızdadır. Diqqətiniz üçün təşəkkür edirik. Gecəniz xeyirə qalsın.